Aydın Veysaloğlu Talıbov, Azərbaycanlı milyarder, Veysaloğlu Şirkətlər Qrupunun prezidenti. Ötən əsrin 90-cı illəri yenicə müstəqillik əldə etmiş Azərbaycanın ictimai-siyasi, eləcə də iqtisadi politikasının müəyyən və qaranlıq üfüqlərinə öncədən işıq salmışdı. Siyasi teatrın impulsiv kuklaları mandat vəzifə əldə etmək üçün əsl fürsət qazanmışdı. Həmçinin qaçaqmalçılığın, qanunsuz ticarətin və piştaxta alverinin geniş vüsət aldığı bu dövr gələcəyin nəhəng iş adamlarını da yetişdirəcəkdi. Belə də oldu. İllər sonra bəlli oldu ki, 90-cı illərdə xırdavat ticarətlə məşğul olan yüngül çaplı tacirlər milyonçulara, hətta milyarderlərə çevriliblər. Fürsəti dəyərləndirmək və yenicə müstəqilliyi əldə etmiş ölkənin iqtisadi sektorunda böyük ticarət, istehsal blokları yaratmaq asan məsələ deyildi. Amma bir qrup insan bunu bacardı. Onlar ərzaq, sənaye, neft, kənd təsarifatı və tikinti sayəsində ciddi imkanlar qazandılar. 90-cı illərin əvvəllərində ticarətə başlayan, daha sonra böyük pul kütləsinin dövr elədiyi nəhəng holdik sahibinə çevrilən şəxslərdən biri də Aydın Talıbovdur. Ölkəmizin valyutası iki dəfə dəyərini itirdi. Bu, bütün ölkəmizin iqtisadiyyatına təsir elədi. Qısa bir müddət məhdud sayda kənd təsarifatı məhsullarını Naxçıvandan başçıya gətirərək onun satışını təşkil edən Aydın Talıbov doğru hədəf müəyyənləşdirə bilmişdi. Gündəlik tələbat məhsullarının satışı ən yaxşı biznes ola bilərdi. Beləliklə, perspektivli və spontan addımını atır. O, Türkiyədən Azərbaycana biskvit peçenye kateqoriyasında ilk iri həcimli idxalını həyata keçirir. Aydın Talıbovun sahib olduğu Veysaloğlu Şirkətlər Qrupunun bugün 20.000-dən artıq əməkdaşı var. Şirkətə daxil olan Araz Supermarketlər şəbəkəsinin 300-dən artıq mağazası mövcuddur. Hər nə qədər özünü milyarder adlandırmaqdan çəkinən Aydın Talıbova məxsus Veysaloğlu Holdingə daxil olan şirkətlərin siyasına diqqət edək. Veysaloğlu Distribusiya, Araz və Oba Supermarketlər şəbəkəsi, Ulduz Şokolad Fabriki, AVT Logistika, Intri Azərbaycan, Sirab və Badamlı Sular Zavodu, Veysaloğlu Rosman və s. Vitamin, Banduella, Xonça, Ozmo və s. markaları da Veysaloğluna məxsus məşhur brendlərdir. Aydın Talıbov, mərhum millət vəkili Madər Musayevə məxsus məşhur Favorit Marketlər şəbəkəsini də 2017-ci ildə satın alıb. Məşhur iş adamının sahib olduğu müəssisələr gün ərzində 600.000-dən çox müştəriyə xidmət edir. Adının çəkilməsini istəməyən ekspertin fikirlərinə görə, Veysaloğlu Holdingə məxsus onlarla istehsal müəssisəsinin hər birinin dəyəri 10-100 milyon arasında dəyişir. Təkcə 400-dən artıq əməkdaşı olan Ulduz markasının məhsulları 20-dən artıq ölkəyə ixrac olunur. Şirkətə məxsus Məmmətli Distribusiya Mərkəzi gündəlik tələbat məhsullarını minimal xərclə pərakəndə satış nöqtələrinə çatdırılmasını təmin edir. Mərkəzin işlək hala gətirilməsinə qoyulan 55 milyon sərmayənin 45 milyonu Aydın Talıbov, 10 milyon isə müxtəlif yerli və xarici təşkilatlar tərəfindən həyata keçirilib. Xüsusilə qeyd edək ki, Məmmətli Distribusiya Mərkəzi ilə bağlı zaman-zaman neqativ məlumatlar yerli mətbu orqanlarda işıq üzü görüb. Orada fəhlələrin əmək müqaviləsi olmadan, eləcə də 15-16 saatli işlədilməsi ilə bağlı məlumatlar yayılmaqdadır. Bu neqativ hallarla bağlı dərc edilən məlumatların müxtəlif üsullarla Veysaloğlu şirkəti tərəfindən yığışdırılması yayılan məlumatların doğruluq yükünü daha da artırmış olur. Ulduz fabrikinin yaradılmasına 22 milyon, Oba marketlər şəbəkəsinin fəaliyyətinə 24 milyon, Xonça istehsal müəssisəsinin qurulmasına 16 milyon, Məmmətlidə soyuq anbarın təminatına isə 24 milyon sərmayə qoyulub. Aydın Talıbov dünyada və Azərbaycanın müxtəlif rayonlarında yüzlərlə daşınmaz əmlak və villaya sahibdir. Bəs Talıbov soyadı onun ictimai cizgilərinə necə təsir edir? Doğru Xəbər platformasından yan düşən saytlar Aydın Talıbovun Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun qohumu olduğunu və onun kariyera yüksəlişində rolunun olduğunu qeyd edirlər. Bu məsələ müxtəlif dövrlərdə ictimaiyyət arasında müzakirə olunduğuna görə qısa bir araşdırma apardıq. Məlum oldu ki, Aydın Talıbovla Vasif Talıbov arasında heç bir qohumluq əlaqəsi yoxdur. Hətta Aydın Talıbovun ciddi iş adamına çevrilməsində onun heç bir rolu olmayıb. Amma Azərbaycan reallıqlarına nəzərə alaraq bu sual ətrafında düşünməyə və araşdırma aparmağa dəyər. O necə yüksəlib? 100 milyonlarla vəsaitə kimlərin çətri altında sahib olub? Bu haqda daha sonra. Araşdırmalarımız göstərir ki, Veysaloğlu şirkətində əcnəbi vətəndaşların təyinatı halları daha da sürətlənib. Şirkətin 31 nəfərli idarə heyətinin 4 nəfəri, yüksək rəhbərlikdə təmsil olunan 7 nəfərdən isə ikisi əcnəbilərdir. Məsələ bundadır ki, Veysaloğlu şirkətində azərbaycanlı satıcı və fəhlələrə 400-700 manat arası maaş verən Aydın Talıbov, şirkətin rəhbərliyində təmsil olunan şəxslərə 20-40 min manat arası maaş verir.
Bəs ictimaiyyət daha çox nədən narazıdır? Araz marketlər şəbəkəsində qiymətlər durmadan artır. Fəhlələr artıq iş saatı əməyə cəlb olunur. Vaxtı keçmiş məhsullar satılır. Amma bizi düşündürən başqa məsələlərdir. Görəsən Aydın Talıbov ölkədə baş verən ictimai siyasi proseslərin harasında yer alır? Hər halda böyük pul kütləsinə sahib olan Aydın Talıbov kimi nəhəng iş adamlarını ictimaiyyətə daha dərindən tanıtmağın vaxtı çoxdan keçib. Ölkənin ən uğurlu iş adamlarından olan Talıbovun mənfi portretini deyil, onun həm də pozitiv keyfiyyətlərini işıqlandırmaq əsl peşəkarlıq nümunəsi ola bilərdi. Samir Feyruzov, Post TV.